Salam dəyərli dostlar, hər vaxtınız xeyir olsun. Xırdalanın tam mərkəzində, Misir Parkın düz yanında, Təzə Bazara yaxın, Kupçalı iki otağa düzəlmə yeni təmirdən çıxmış mənzilimiz satışa çıxarılıb. Biz çəkilişi başladıq koridor hissəsinə. Əsas giriş qapısıdır bura gördüyünüz. Qaz, su, işıq daimidir. 53 kvadrat mərtəbəsini də onu da qeyd edim. 10 mərtəbəli binanın 5-ci mərtəbəsində. Mərtəbəsi də çox gözəl mərtəbəsi var. Və bura geniş bir sanitar qovşaqdır gördüyünüz kimi. Təmir də yaxşı təmir olunub. Əsas yerləşmə yeri mərkəzdir. Heydər Parkına da yaxında 2 nömrəli, 9 nömrəli məktəbə də. Binanın 2 sürətli lifti var. Bura yataq otağıdır. Görürsüz, genişliyi də genişdir. Baxışı da belə bir baxışı var yataq otağının. Keçək mənzilin qonaq otağını göstərim. Qonaq otağı zal studiya tiplidir. Eyvan da həmin qonaq otağında yerləşir. Gəl bəri. Bax, burada mənzilin qonaq otağıdır. Ətraflı göstər. Burada yerləşir mətbəxi, kiçik bir mətbəx yeri qoyulub. Burada paltar yuyanın yerinə kimi xaladenik burada duracaq, soyuducu. Dəyərli dostlar, mənzilimiz tam mərkəzdədir. Kupçalıdır əsas. Bax, eyvan hissəsi qaz sayğacı qurlaşdırılıb, kombin xəttləri çəkilib. 53 kvadrat kupçalıdır. Bu mənzil 108 min manata satışa çıxarılıb. Bu mənzili əldə etmək istəyən müştərilərimiz bizimlə əlaqə saxlasın. Həmçinin də kanalımıza abunə olmağı unutmayın ki, belə mənzillərim çıxdıqca sizin də məlumatınız olsun. Sağ olun.